ötən gün Bakı şəhərinin Maştağa qəsəbəsində tədqiqatçı Ağa Mehdi Hadinin Maştağa Dövləti Qədim Tarixlərdə adlı kitabının təqdimat mərasimi baş tutub. Müəllifin evində təşkil olunan tədbirin aparıcısı Xəyalə Günəş olub. Tədbirdə iştirak edənlər Maştağa Ağa Məscidinin Axundu Cəlil Quliyev və bir çox ziyalılar iştirak ediblər. Onu da qeyd edək ki, Maştağa Dövləti Qədim Tarixlərdə adlı kitab Maştağa kəndinin tarixi haqqında yazılan sayca 4-cü, müəllifin isə sayca 6-cı kitabıdır.